Tam yasalım dostlar. Al ya da qatlanın ikinci bölümüne hoş gelmişsiniz. Birinci bölümde demişdi ki 300 like gelse part 2 gelecek. 500 like gelse de ki bölümün ikincisinde 1 manatdan başlayacak. Neçə like gelip? 3500. 3500 like gelip uşaqlar. 3500 ya. 3500 ne de? Təbrik. Özümü niye təbrik edin? Siz deyin de. Təbrik edin. Bu elə bir məcbur getmişim. Vaxt var idi videonun davamının gelmek için 50 like istedim. İndi 500 like istedim. Ama siz 3500 like atırsınız. Siz maçı bir dana ürək belə nəsə ondan ürəyimsiz de kısaca canımsız ürəyimsiz deyərimsiz. Və mən də sözümə sadiq qalıram təbii ki. Bu videoda 1 manatdan başlayacaq. Pulumuzun sayı hesabı yoxdur. Əslində var. Heç nə yoxdur qəlbə. Videonun konseptini izah edeyim. İnsanlara yaxınlaşıb deyəcək ki, sizə 1 manat verək ya sizdən sonrakına 2 manat verək. Desə bizdən sonrakına 2 manat ver. Gəl başqa bir insana yaxınlaşıb deyəcək ki, sizə 2 manat verək, sizdən sonrakına 4 manat. Belə-belə video gedəcək. Nə qədər gedir getsə 128-dən 256-ya qədər. Lazımı gəlsə bu videoya görə gedib banka kredit girərəm. Çünki siz bu videoya like atacağınızı bilirəm. Instagramım da aşağıdan çıxdı. Takip atın. Gedək də paylayaq görək kim gəlir. Həmişə bulvarda çəkilir pul paylamaq videolarını. İlk dəfə burada başladıq, biraz tanıram. Uşaqlar, bu videomuzun təbii ki bir məqsədi var. Məqsəd isə pulu böyük bir məbləğə qatdalayıb. Məsələn, 8 manata və yaxud 16 manata qatdalayıb aparıb ehtiyacı olan birinə verməkdir. Keçən videoda elə eləmişik. Bu videoda inşallah elə eləyəcəyik. Və bu arada bu videoda şey yerimi almışam ki, videonun ortalarında da yaxşılıq eləyəcək. Küçə heyvanlarına da yem verir. Çünki keçən videonun altına bir nəfər yorum yazmışdı ki, pulu qatdalayıb qutaranda axırda küçə heyvanlarına kömək edin. Amma biz qərar aldıq ki, axırda yardım eləyək, ortalarda da şey yemi verin. Bunlar burada illərdir durublar, pul zatda qazanmırlar, soruşun. Sizə 1 manat verək, sizdən sonrakına 2 manat. Razı olmadı çəkilməyə. Sən uşaqlar, bura o deyil də. Gedək bulvarda yaxınlaşaq. Gəldik. Qaqa, mən sənə pul verəcəkdim. İndi vermirəm, buna yaxınlaşdım. Allah'ım nasıl ben bu kadar fert olmamıştım. Salam aleyküm. Kaç hiç böyle kasır bakma üstüne. Başlayalım da şallah. Salam aleyküm. Size 1 manat vereyim, sizden sonra içine 2 manat vereyim. Sizden sonra içine 2 manat. Adın ne oldu Gaya? Ferman. Şad oldun. Çok sağ ol. Sağ ol. Vereceğimiz pul 2 manata kalktı. Salam aleyküm Gaya. Aleyküm sağ ol. Sana 2 manat vereyim, senden sonra içine 4 manat. Verin 2 manat ver. 2 manat vereyim. Adın ne oldu Gaya? Adıya Müzeffer. Bir bakabilirim. Anar, sen oxşuyor. Saçını da arayıp belənsin. Bir an bunu çek. Videoda bu arada ilk pul götürən sənsən. Video təzə başlayıb hələ. Buna görə də olmadı. Buna görə də bütün pulumuzu əçəlib gedək və. Buyur ya, halal xoşun. Xanım, salam aleyküm. Sizə 1 manat verək, sizdən sonrakına 2 manat verək. Bizdən sonrakına 2 manat. Çox sağ olun. Videodan sonra peşmanlıq hissi. Ay da pulum qısar deyə mənə. Xanım, salam aleyküm. Sizə 2 manat verək, sizdən sonrakına 4 manat verək. Bizdən sonrasına 4 manat. Tamam, çox sağ olun. Adınız necə oldu? Zeynəb. Şad oldum, çox sağ olun. 4 manat. Uy da, video təzə başlayıb, uşaqlar bankrot oldum. Bir xanım gəlir orada, ona yaxınlaşmayacağım. Çünki 100% deyəcək 8 manat, o qədər pul yoxdur. Qorxdum, xanım birdən yaxınlaşıb deyər 8 manat elə. Bu arada uşaqlar, belə bir şey demək istəyirəm ki, Azərbaycana biz yeni konsept gətirməsək, siz reklam videosuna qoyacaq kontent tapa bilməyəcəkdiniz. 1-0. Yəni biz sözü ortaya atırıq, özünə götürən götürsün. Biz birisi sözü kimə soxuruq. Bu kontenti Azərbaycan biz gətirmişik, yəni ilk biz çəkmişik də. Əgər bizə baxıb götürmüşsünüzsə, girsin də sizə. Dadan, 2-0. Hettrikə gedirik, hettrikə gedirik. 3-ü də eləyəcəm. Biz sizin bir dənə kontentinizi götürüb çəkəndə, sizdən çox izlənəndə bizi blokazada atırsınız. Amma özünüz gəlib reklam videolarını bizim kontentlə çəkirsiniz. 3-0 knockout. Knockout bro. Split bro. 4-cü qolda atım. At. Yox, hələ qolum offside-dir bu. Bu kontenti götürənlərə girsin. Amma təbii ki, qardaşım istisnadır. Respekt bro. Oyla piriş importdan. Anar da buradadır. Yəni uşaqlar, biz bir yerdə işləyirik, bir ekibik də. Yəni deyən kameramanımız da buradadır. Mən hər şeydə belə eləyirəm. Mən like atımda yəni ki, like. Hər storyədə belə, yəni videolarda belə. Hə, yəni biz bir yerdə işləyirik də uşaqlar. Üçümüzdə eyni konsept görəndə. Məsələn, məndə burad sürdüyüm maşının altına yorumlara yazırlar ki, bunu etiketləyib yazırlar ki, sən olmaq istəyən çoxdur. Onlar nə demək istəyirsən? Deyəcək düz eləyirsiniz. Düz eləyirlər. Sən nə olmaq istəyirsən? Sən mən olmaq istəyirsən? Ol da ol. Eyni içərik çəkə bilərik hamımız. Çünki biz yaratmışıq. Başqa çəkəndə isə bütün astıbı içində keçdi. Allah bir dənə videoda 40 saniyəlik yerindən bütün astıbı batırdıq da la. Yaxınlaşaq turistlərə. Hello. Çox sağ ol. Çox sağ olun. Siz də çox sağ olun. Salam qardaş.
Necəsiz? Yaxşı. Siz necəsiniz? Çox sağ olun. Xaricisi? Xeyr. Hə, Azərbaycanlıdır. Belə bir video çəkirik. Sənə 4 manat verək, səndən sonrakına 8 manat. Mən verim. Tamam. Adı necə oldu, brat? Yalçın. Siz izləyirəm YouTube kanalına. Məni? Abunəyəm və like atıram. Öpürəm, Rəyim, çox sağ olun. O bal yıxmışdı, nə 184 bal sağ olun. Öpürəm sənə ürəyim. Buyur. Çox sağ olun və like atıb abunə olmağı unutmayın. Çox sağ olun. Sizə abunəyəm. Mənə abunə verirsən? Yox. Oy! Gruz brat. Bir-bir. Sağ olun, bizim aramızda belə söhbət olmur. Gəlin. Bir-bir. Got something to say to me, say, you know I've been waiting for patience. Assalamualaikum. Atılmaq olar? Qaqa, belə bir kontent çəkirik. Sizə 1 manat verək, sizdən sonrakinə 2 manat. Sizdən sonrakinə 2 manat. Razısan? Su, öpürəm sizi. Adın necə oldu, brad? Şəhriyar. Sənin adın necə oldu? Bilək, yiysəm olar. Bilək, izləyicilərə də verək. Burada haradasa 30 min zad adam baxacaq. Yəni, hamısının qarnını doyuzdurduz. Çox sağ olun, brad. Öpürəm. Görüşək. Respekt bro. Salam aleykum ya. Size 2 manat verir, sizden sonrakine 4 manat verir. Yok. Yok? Ne yok? Vermeyin 4 manat sat. Ha da yani size verir de. Yani çekişe izazı var da. Ha var problem. Ha. Adı ne oldu? Orhan. Orhan. Şad oldum. Buyur gel. Her gelinceden diye artıra git. Ondan sonra götürürüm dözüm. Aysa sen bize de hayır vermiş olsan. Çok sağ ol. Öpürüm sağ ol. Bir tane de söz demek istiyorum uşaqlar yorumlarından bağlı. Ümumiyyətlə pul paylamaq videoların altında böyle bir yorumlar görürüm ki deyirlər ki pulunuz artık düşüb gedin yardım edin. O yorumlar hakikaten bizim əsəbimizə işləyir. Video axıracan baxmırlar. Videonun axırında biz zaten yardım eləmişik müəyyən qədər pul. Bu videonu çəkməyin zaten sondakı məqsədi yardım eləməkdir. Düz demirəm. Bir qrup adam da var ki deyir ki 50 qəpik nədir 50 qəpikdən başlamışıq. Keçən videoda 50 qəpikdən başlamışıq. Ve zor eləmişik 50 qəpikdən başlamışıq. Pulunuz artıqsa göndərin bizə kart qoyaq alta. Göndərin o karta. Biz oradan zamanı çox pul verək də. Məsələn elə vaxt olur ki Bəxman reklamdan 50 manat pul götürüb gedib 50 manatında yardım eləyib bir xalaya. Yəni videosunda paylaşıb bu videonu paylaşmağımıza bizim özümüzü göstərməyimiz deyil. Yardım eləyib video paylaşanda yazırsınız ki özünüzü göstərirsiniz. Yardım eləməyib video çəkəndə videoda pul paylayanda da yazırsınız ki yardım eləyin ara. Ya bu düzgün hərəkət deyil axı uşaqlar. Belə yorumlar yazmayın. Yəni yazırsınız yazın amma səhv özünüzü çıxacaqsınız. Salam əleykum. Əleykum salam. Elə burada dayanmışdınız yaxınlaşdım. Abi bu yaxşı doğrultası deyəsən haram elədilər. Sizə 1 manat verək, sizdən sonrakinə 2 manat. Sizdən sonrakinə 2 manat. Həqiqətən? Həqiqətən. Dəqiq? 100%. Deyəcədim 100%. Oy da, yenə içimdə qaldı ya. Öpürəm. Sağ olsun, adınız necə oldu? Elton. Yalına. Şad oldum. 2 manata qalxdı pulumuz. Uşaqlar o qədər dediniz ki, o sarı jaketdən çıx, sarı jaketdən çıx. Gördüyünüz kimi göy giymişəm. Özü keçən videoda burad hava soyuq idi. Dona-dona çəkirdi. Bu videoda da hava istidi, pişə-pişə tər tökülə-tökülə çəkirik. Amma maraqlısı bilsən nədir? Keçən videoda aprelində idi. Bu da Assalamu alaykum. Aleykum. Sizə 2 manat verək, sizdən sonrakına 4 manat. 2 manat. Bizə 2 manat. Sizə 2 manat verək. Adama vermir ya, bir nəfərə adama versək biz bankrot olarıq. Buyur. Bir manat ver, bir manat adama. Ayşə. Sağ ol. Adın nə oldu? İlqar. Xəzər. Yusif. Şad oldum. Sürə bilərəm. Necə sürürlər? Qoydum. Ayağından, arxa ayağından biraz qabağa elə. Qoy, yığın. Allah biraz yoxlayın, vaxtın var? Var. Uşaqda görürdüm, sürmək istəyirdim. Sənə sayəndə qismət oldu. Qabağa qoydum ayağımı. Qaqaş deyir, peşman oldum, 2 manatı götürdüm, gəl götürməzdim. Çıxıb gedərdi də. Bu ikisini görsən, bu ikisindən arxaya biraz. Çək buranı. Bu ikisini arxaya belə. Qa belə. Sonla yazırsan sağına. Sağına yazıram. Ha onda pişir. O sağ ayıqı bu. Oo, salam aleykum. Əlləkom, salam aleykum, qardaşları. Necəsiniz? Şükürəm. 1-2-1. 2-1. Pro. Baxarıq da brat. Mən burada konki, konki dedə bunu adı. Skate sürmək öyrənirəm. Brat, sındıracaq biz onu. Yenə də sən çox sağ ol, ürəyim sən. Şad oldum. Ooo! Oh. Bir yarışması da qoşuldu. Bir, iki. İki! Sür, get baby. This is my legacy. Y'all don't believe me, it waits. Basically, I have been... Zorsan, ürəyim, zorsan. Getdik. İki Bəxman, bir Anar, bir mən. Görək kimi video bitənə qədər çox adam tanıyacaq. Məni! Bax, bizim menecerin həqiqətən başı çatmır. Gətirib ki, bura, burada gedək biraz mırtlaşaq. Yəni, bu əldir də, bunu nə tərzdə mırtlaşa bilərik. Gəl, əlimi tutum. Əlini tutum, belə görüşdür. Hə, salam. Hə, o bomba kimi. Gördüm, baş çatmır da. Ya
eləməyin, dala eləməyin, eləməyin. Brat gəl. Yer dolacaq, zərətkət olacaq. Nə deyirsən? Uşaqlar, keçən videoda adi günü idi. Videoya baxdım, 6 ölkənin vətəndaşı var idi. Rus, türk, azərbaycanlı, ingilis, yapon, bir dənə koreyalı arada gəldi, belə bot reklamı kimi girdi kanalıma, soruşdu, çıxdı, getdi. Bu videoda Formula 1 keçirir, amma bir dənə turist yoxdur ki, yaxınlaşaq. Hə? Videomu çəkirlər, helikopterlə. Bəli, bəli uşaqlar, prodüksiyon işə verətdirmişik, bir kamera oradadır, əl eləyirəm. Uşaqlar, inanmırsınız ki, o mənə çəkir, indi görəcəksiniz ki, o mənə çəkir. Bax, bura əl eləyirəm düzdür, bax, orada əl eləyirəm. Bəli uşaqlar, bəli, iki kamera ilə möhtəşəm işlər çıxartmağa çalışıq. Bir kamera oradan çəkir, təyyarədir o. Təyyarə gəlir, bulvara girəcək, girdi. Bakıda 3 fenomen, gəlib, bir yerə. Tut. Mən bunu göstərməliyəm. Deyir ki, Azərbaycan YouTube-una gəlirəm demirəm, çünki Azərbaycanda YouTube heç vaxt olmuyor. 5-0 knockout bro. Yenə helikopterə gəlsin. Al, qədər dedim, necə yaxınlar çəkməsində, biraz da mənlə. Al, dönün, biraz düz çəkin. Düz çəkmirlər, ala bax, maaşlarını kəsəcəm. Ayala, elə çəkmə oldu. Hey bro, hey. Yaxına gəl, yaxına gəl. Əla. Deyən, əla. Bəli, təyyarə ilə kadrlarımız devam ediyor. Welcome to forever, man. Tam salam aleyküm. Sizə bir manat verək, sizdən sonrakinə 2 manat. Azərbaycan, İngiliz, Rus. Spasiba. Diyaloqumuz bizə necə oldu, brat? Gəl bura. Sən təsəvvür elə ilkin sən, mən də o Rus xan. Salam bir dəqiqə, lan kamera. Bezdirdin məni, ala. Salam bir dəqiqə, lan. I am Rus. I am Rus nədir? Öyle ki, İngilizdir, nə bir dəqiqə I am sənsin biri. Salam bir dəqiqə, lan. Cavab, Rusuz. Amerikansız. Ağzınız var. Danışın da. Rallidə mənim dostum da var, o da iştirakçıdır. Hətta Formula 1 qatılmaq videosunu YouTube-dan izləyə bilərsiniz, keçin izləyə. Özü görmür bu dəqiqə, arxada da eşitmir. Bəxman dəstək olun, məncə Bəxman udacaq. Arxada nədir? İşini arxada heç vaxt danışma. Üz-üzə gəldi. Tut bir dəyəm bunu. Bura gəl. Mən min dəfə demişəm, mən bundan şəhərdə belə şey söyləməyim. Təşkilə bu yuxalanlar da belə eləyir. Gəlin keçin qabağıma. Xətçişi verin, xətçiş. Hello. Hello. It's YouTube talent. Don't speak English more. Where are you from? Arabistan, Saudi Arabia. Saudi Arabia. Yeah. Okay. Argentina 2-1. Argentina. Victory. Argentinanı udmuşdunuz. Futbol, bəli. Yeah. Messiyə qoymuşdunuz. No, Messi's. Arabistan. Arabistan, Saudi Arabia 2-1. Yeah, 2-1. Yes. Thank you. Uşaqlar, bu arada mənim məntiqimə bax. Bir şey yemin gətirmişəm ki, buradadır yəni. Gətirmişəm paylayım, pul var da bir şey var. Aaa, bir şey. Məv. Tam salam aleyküm. Sizə 1 manat verək, sizdən sonrakinə 2 manat verək. 2 manat. Adınız necə oldu? Zöhrə. Eşitmədim. Zöhrə. Şad oldum, çox sağ olun. Tam salam aleyküm. English, do you speak English? Yes. It's YouTube video. Hi. I can take 2 manat or I double it, give it to another person. Okay. Which? To me? Okay. Okay. Ne için? Ne için? YouTube video, YouTube challenge. Mm-hmm. Okay. Welcome. I have to give to someone? Your, it's your. Ah, it's just mine? Yes, yes. Oh, thank you. Thank you. Salam aleykum. Sen 1 manat verir, senden sonrakine 2 manat verir. Ben nasıl olacağım 3 manat? Senden sonrakine 2 manat. Çok sağ ol. Adın ne oldu? Ömer. Ömer, şad oldum, rahat. Sağ ol. Uşaqlar, video bilmirəm neçə dəqiqədir, amma artıq 2 saatdir biz burada gəzirik, cidden yorğunluqdan öldük. Belə eləyək də, Bəxman bura gəl. Sənə 2 manat verim, səndən sonrakinə 4 manat. Məndən sonrakinə 4 manat. Anar bura gəl. Sənə 4 manat verim, səndən sonrakinə 8 manat. Məndən sonrakinə 8 manat. So, artıq 8 manata qalxdıq. Üstünə 2 manat da biz qoymuş oluruq. 10 manatlıq bir yardım eləyəcəyik. Yardıma ehtiyacı olan birini tapıb eləyəcəyik və pişik yemləri də təbii ki qaldı. Bunu da özümüz yeyə bilməyəcəyimizə görə 100% pişikləri verəcəyik. Yəni bu yaxşılıqla eləyəcəyik. Neçə like istəyək? 3000. Neçə like istəyək? Bro, 5000 gələcək. 5000 gələcək. İnanıram. Elə bilməyin ki, mən sizə inanmıram. Amma videonun ardının gəlməyi üçün, pul qatlamağı üçün, üçüncüsünün gəlməyi üçün sizdən 3000 like istəyirik. Pulumuz olsa pul... 5000. Bəxman 5000 like istəyir. Görün də nə edirsiniz, amma 3000 like gəlsə part 3 gələcək, 100% deyirəm. Belə uşaqlar, like atın, abunə olun. Altdan Instagramlarımız çıxdı və şəxsində Instagram aşağıdan çıxır. Oydu, nə çox çəkir ola. 10 manat gedə yardım eləyin, inşallah o kadrları da izləyə bilərsiniz. Xala. Xala, salam əleyküm. Şeydir. Yerdən tapdım. Sizə vermək istəyirəm, yəni. Görürəm, siz də əziyyət çəkirsiniz. Sağ olun, sizə sağ olun. Thank you.
Uşaqlar, inanmırsınızsa o mənə çəkir. İndi görəcəksiniz ki, o mənə çəkir. Bax, bura əl edirəm düzdür. Bax, orada əl edirəm. Gel, bura. Hə, deyir. I enlisted in Manchayo.